Kitabçı alim Elvar Mirzəoğlu Cəmil Həsənliyə qarşı mənəvi terora görə partiyadan istifa verdi. Hüquq üzrə fəlsəfə doktoru tədqiqatçı alim Elvar Mirzəoğlu Milli Şura sədri Cəmil Həsənliyə qarşı mənəvi terorla bağlı ölkə başçısı İlham Əliyevə etiraz məktubu ünvanlayıb. Facebook səhifəsində paylaşdığı Yeni Azərbaycan partiyasının sədri İlham Əliyevə ünvanladığı müraciətdə Elvar Mirzəoğlu bunları qeyd edib. Son vaxtlar Azərbaycanda ictimai-siyasi fəaliyyətlə məşğul olan Azərbaycan ictimaiyyətində kifayət qədər nüfuz qazanan ləyaqətli insanların şəxsi həyatına ciddi müdaxilələr baş verir. Onların özlərinin və ya yetkinlik yaşına çatmış ailə üzvlərinin qeyri-qanuni, gizli intim videoları çəkilərək ictimaiyyətə təqdim olunur. Baş verən mənəviyyatsızlıqlara və ciddi qanun pozuntuları ilə bağlı dövlət orqanları tərəfindən heç bir əməli təsir tədbirləri görülmür və bu məndə ciddi narahatlıq yaradır. Hətta bu kimi hərəkətlərin yayılmasında dövlət orqanlarının bu və ya digər formada iştirakını istisna etmirəm və bu kimi qanuna zid əməllər məndə əsaslı şübhələr yaradır. Ölkədə baş verən bu kimi qeyri-etik, cəmiyyəti sarsıdan qanunsuz əməllər mənə əsas verir ki, sizin rəhbərlik etdiyiniz partiyadan istifa verim. Əxlaqsızlığın tüğyan etdiyi ölkədə xüsusilə üzvü olduğum partiyanın bu kimi nanəcib əməllərə susqunluğu, ciddi reaksiya verməməsi məni olduqca çox narahat edir və hətta deyərdim ki, övladlarımdan, yaxınlarımdan çox narahatam. Çünki görünür, ölkədə şəxsi həyat sirri dövlət tərəfindən qorunmur, əksinə ictimailəşir. İndiyə qədər baş verənlərin ən yaramaz, alçaq və namussuz forması Milli Şuranın sədri, dünya şöhrətli alim, Azərbaycanın mənəvi sərvəti Professor Cəmil Həsənlinin ailəsinə qarşı edilən tərbiyəsizlikdir. Müraciətin sonunda Elvar Mirzəoğlu Milli Şuranın sədri Professor Cəmil Həsənlidən Milli Şuraya üzv qəbul etməsini xahiş edib.